mən bunları niyə göstərirəm sizə? Ritmləri həm alt ələ, həm üst ələ köçürməyin qaydası. Yəni istəsəz siz alt əldə bəm çalıb, üst əldə zil çala bilərsiniz. İstəsəz alt əldə zil çalıb, üst əldə bəm çala bilərsiniz. Yəni bu sizin özünüzdən asılıdır. Bu ritmləri tam qavramalısan və öz daxili ritmin olmalıdır. Daxili ritm. Bu mümkündür. Əgər sənin o daxilində bir ritm yoxdursa, bir dünya ritmi yoxdursa, öz daxilində kəşf elədiyin ritmlər, o deməli əzbərçisən. Çünki sənə niyə deyirəm bunu? Oturarsan arası ilə deyişərsən, əzbər bildiyin ritmlər bitdi, artıq yeni ritmlər ifa eləməlisən. Deməli, sənə nə lazımdır? Əzbərçiliyi qoymaq lazımdır qırağa. Sənə, belə deyək də, meyxana necə bədahətən deyilmir, sən özün öz üzərində işləyib o bədahətən, o ritmləri özün tapıb, özün kəşf edib, özün ifa eləməlisən.